Salam. Bugün maqnit indüs xəttlərinə perpendikulyar istiqamətdə hərəkət edən yük üzərinin cızılı çevrən radiusu, dövrətmə periodu, dövrətmə tezliyi, bucaq sürəti və mərkəzi qaçma təcili, kütlə spektroqrafı 111-ci suallara baxacaq. Birinci sualımızdan başlayan şagirdlər. Deməli, bir cins maqnit sahəsi çevrə üzrə hərəkət edən yük üzərinin kütləsi hansı ifadəyə təyin olunur? Deməli, şagirdlər, çevrə üzrə hərəkət zamanı yükün cızlığı radius mv bölünsün qb'dir. Bizden ise m istəyir. M'miz beraber olacak qbr bölünsün v. Doğru cevabımız olur b variantı. Növbəti sual. Bir cins maqnit sahəsinin induksiyası hansı ifadəyə təyin olunur? Yenə də radiusumuzun düsturundan mv bölünsün qb'den b'miz beraber olacak mv bölünsün qr. MV bölünsün QR D variantı doğru cavabımız. Növbəti sual. M kütləli Q elektrik yükünə malik zərəci induksiyası B olan bir cisim maqnit sahəsinin R radiusu çevrə üzrə hərəkət edir. Zərəcinin sürəti hansı ifadəyə təyin olunur? Yenə də R bərabərdir MV bölünsün QB düsturundan. Bu səfər V-ni tapmaq lazımdır. V-miz bərabərdir QBR bölünsün M. Doğru cavabımız olacaq QBR bölünsün M. Y variantı. Növbəti sual. İnduksiyası B olan maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə V sürətlə R radiusu çevrə üzrə hərəkət edən M kütləli zərəcinin yükü hansı ifadəyə təyin olunur? Yenə də R bərabərdir MV bölünsün QB düsturundan Q-müz bərabərdir MV bölünsün BR ifadəsini alaraq doğru cavabımız B variantıdır. Növbəti sual. Bir cis maqnit sahəsində çevrə üzrə hərəkət edən zərəciyin xüsusi yükü hansı ifadə ilə təyin olunur? Yenə buradan Q bölünsün M istəyir bizdən şagirdlər. Q bölünsün M-miz bərabərdir V bölünsün BR. Xüsusi yükümüz R ilə tərs asılıdır. Doğru cavabımız B variantıdır. Növbəti sual. 2 PM bölünsün QB. Şagirdlər, 2 PM bölünsün QB periodumuzun düsturudur. Doğru cavab dövrətmə periodu C variantıdır. Növbəti sual 2 PMV bölünsün F Lorentz. Deməli 2 PMV bölünsün F Lorentz. Deməli mən burada nə edirəm şagirdlər? F Lorentz'in yerinə öz düsturunu yazıram. QVB yazıram. V-lər ixtisar olunur. Qalır 2 PM bölünsün QB. Bu da yenə də dövrətmə periodunun düsturudur. Növbəti sual. İnduksiyası B olan bir cins maqnit sahəsində R radiusu çevrə üzrə fırlanan Q yükü zərəcinin impulsu hansı ifadəyə təyin olunur? Radiusumuzun düsturundan şagirdlər MV bölünsün QB düsturundan bizə lazımdır MV, yəni impuls. Bunu P bölünsün QB yazırıq. Onda impulsumuz bərabər olur QBR-ə. QBR doğru cavabımız A variantıdır. Növbəti sual. Hansı fiziki kəmiyyət MV bölünsün QB ifadəsi ilə təyin edilir? Radius olacaq. Trayektoriyanın əyrilik radiusu B variantı. Növbəti sual QBR ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Yenə də bayaqçı kimi şagirdlər belə yazacağım onu. Yaza bilərsiniz. Yəni QB vurulsun MV bölünsün QB. R-in yerinə MV bölünsün QB yazırım. QB-lər ixtisar olunur. Qalır MV. MV isə bizdən ötürü impulsdur. Doğru cavabımız impuls B variantı. Növbəti sual. V bölünsün BR. V bölünsün BR şagirdlər xüsusi yükün ifadəsidir. Burada isə R-in yerinə MV bölünsün QB yazacaq. V-lər, B-lər ixtisar olunacaq, qalacaq Q bölünsün M. Bu isə xüsusi yükdür. Xüsusi yükümüz Y variantıdır doğru cavabımız. Yüklü zərəcik bir cis maqnit sahəsində çevrə üzrə bərabər sürətlə hərəkət edir. Maqnit sahəsinin induksiyası hansı ifadə ilə təyin olunur? Periodumuzun düsturu şagirdlər 2 PM bölünsün QB'dir. Bizə B'ni istəyir. B də bərabərdir 2 PM bölünsün QT. Doğru cavabımız olur B variantı. Növbəti sual. Bir cis maqnit sahəsində induksiyası hansı ifadə sahəsinin induksiyası hansı ifadə ilə təyin olunur? Burada gördüyümüz kimi şagirdlər tezliyi verib. Tezliyimizin düsturu QB bölünsün 2 PM'dir. Onda buradan B-miz də bərabər olur. 2 PM-ni bölünsün Q. Doğru cavabımız C variantıdır. Növbəti sual.
Kütləsi M yükü Q olan zərəciyin nüsa xətlərinə perpendikulyar istiqamətdə bir cins maqnit sahəsinə V sürətlə daxil olur. Zərəciyin təcili hansı ifadə ilə təyin olunur? Deməli, MA bərabərdir, şarjları yazacağım, QVB. Buradan A'mız da bərabər olacaq, QVB bölünsün M. QVB bölünsün M doğru cavabımız D variantıdır. Növbəti sual. Bir cis maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin dövrətmə tezliyi hansı ifadə ilə təyin olunur? QB bölünsün 2PM. Nümüz bərabərdir. QB bölünsün 2PM. Doğru cavabımız olacaq Y variantı. Növbəti sualımız. B induksiya xətlərinə perpendikulyar istiqamətdə bir cis maqnit sahəsinə daxil olan M kütləli və Q yüklü zərrəciyin çevrə üzrə hərəkəti zamanı bucaq sürəti hansı ifadə ilə təyin olunur? Bu ifadəni 2π-yə vursaq, bucaq sürətimizin düsturu omegamız bərabər olacaq şərtlər QB bölünsün M. Yəni omegamız 2π nüdür. Nünün də yerinə QB bölünsün 2πm yazsaq, onda düsturumuz olacaq QB bölünsün M. Doğru cavabımız olur C variantı. Növbəti sual Q kvadrat, B kvadrat, R kvadrat bölünsün 2. Yazıram. Q kvadrat, B kvadrat. R'in yerinə yazaram belə şərtlər M kvadrat, daha doğrusu P kvadrat. Belə yazaq şərtlər. Bir saniyə bunu da silim. Düsturun özünün olduğu kimi yazaq. R kvadrat bölünsün 2. Deməli, mən nə edirəm şərtlər? R'in yerinə P bölünsün QB yazıram. Yazası olsaq, onda Q kvadrat, B kvadrat olacaq. P kvadrat bölünsün, Q kvadrat, B kvadrat bölünsün 2M. Q kvadrat, B kvadratlar yıxsalına qalar, P kvadrat bölünsün 2M. Bu isə kinetik enerjinin düsturudur. Doğru cavabımız olacaq. Kinetik enerji A variantı. Növbəti sual. Kök altında 2V kinetik M bölünsün QB. Şarjda buradan çıxacaq MV. Bölünsün QB. Bu isə radiusun düsturudur. Doğru cavabımız yüklü zərəciyin əyrilik radiusu olacaq D variantı. Növbəti sual. Kök altında 2VKM bölünsün QR. QR. Deməli, buradan çıxacaq şərtlə yenə də MV bölünsün QR. R-in də yerinə MV bölünsün QB yazası olsaq, MV-lər ixtisar olunar, qalar B, induksiya. Olacaq induksiya. Maqnit induksiyası doğru cavabımız C variantı. Növbəti sual. Hansı qrafik bir cis maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəcin dövrətmə periodunu çevirən radiusundan asılılığını ifadə edir? Dövrətmə periodumuz şərtlə 2πm bölünsün QB-dir. Yəni yükdən, kütlədən və induksiyadan asılıdır. Radiusdan asılı deyil. Növbəti sualımız. Bir cis maqnit sahəsində çevrə üzrə bərabər sürətlə hərəkət edən protonun trayektoriyanın A nöqtəsinə təsir edən Lorentz qüvvəsinin istiqamətini göstərin. Maqnit sahəsində yüklü zərrəcik çevrə üzrə hərəkət edən Lorentz qüvvəsidir. Çevrə üzrə hərəkətdə qüvvə həmişə çevrənin mərkəzinə doğru yönəlir. Demək ki, Lorentz qüvvəsi də çevrənin mərkəzinə doğru yönələcək. Doğru cavabımız olacaq A variantı. Növbəti sual. Bir cis maqnit sahəsində çevrə üzrə bərabər sürətlə hərəkət edən protona A nöqtəsində təsir edən Lorentz qüvvəsinin istiqamətini göstərin. Yenə də çevrə üzrə hərəkət edən Lorentz qüvvəsi olduğuna görə Lorentz qüvvəsi mərkəzə doğru yönəlir. Doğru cavabımız C variantıdır. Növbəti sual. Kütlə spektroqrafında maqnit sahəsinə eyni sürətlə daxil olan yüklü zərrəciklərin hərəkət trayektoriyaları göstərilmişdir. Hansı zərrəciyin xüsusi yükü modulca ən kiçikdir? Xüsusi yükümüz Q bölünsün M bərabərdir, V bölünsün BR-dir şarjlar. Əyrilik radiusu ilə tərs asılıdır. Ona görə də ən kiçiyi istəyirsə radiusu ən böyük olanı götürəcək. Doğru cavabımız olacaq D variantı. Növbəti sual deyir ki, hansı zərrəciyin xüsusi yükü modulca ən böyükdür? İndi isə ən böyüyü istəyir şarjlar. Ona görə də xüsusi yükümüz Q bölünsün M bərabərdir, V bölünsün BR düsturundan meyli kiçik olan olacaq. Doğru cavabımız 1Y variantıdır. Növbəti sual kütlə spektroqrafında deyir, hansı zərrəcin kütləsi modulca ən böyükdür? Kütləmizin düsturu isə QBR bölünsün V-dir. Yəni kütləmiz isə radiusdan düz asılıdır. Ən böyük istəyirsə ən böyük meyli olacaq. Doğru cavabımız Y variantı. 26-cı sual, hansı zərrəcin kütləsi ən kiçikdir istəyir indi?
En kiçikleri de kütle radiusunun düz asılı olduğuna göre meyil radiusu en kiçik olanı götürəcəyik. Doğru cevabımız şartlar olacaq 1. A variantı. Növbəti sual. Bir cins maqnit sahəsində çevir özlə bərabər sürətlə hərəkət edən elektrona A nöqtəsində təsir edən Lorentz qüvvəsi. Lorentz qüvvəsi çevir özlə hərəkətdə həmişə çevirənin mərkəzinə doğru yönələcək. Ona görə də doğru cevabımız olur B variantı. Növbəti sual. Bir cins maqnit sahəsində çevir özlə hərəkət edən yüklü zərrəciyin dövrətmə periodunun onun impulsundan asılı qrafiki. Dövrətmə periodu şarjçıları sürətdən, impulsdan, kinetik enerjidən asılı deyil. 2Pm bölsün QB düsturunun əsasına. Ona görə dəyişməz C variantıdır. Bir cins maqnit sahəsində çevir özlə hərəkət edən yüklü zərrəciyin dövrətmə tezliyinin onun impulsundan asılı qrafiki. Dövrətmə tezliyimizdə sürətdən, impulsdan və kinetik enerjidən asılı deyil. QB bölünsün 2Pm düsturuna əsasən. Ona görə də doğru cavabımız B variantıdır. Növbəti sual. Yüklü zərrəciyin kinetik enerjisini 4 dəfə artırıb onun maqnit sahəsində cızdığı çevirən radiusu necə dəyişir? Radiusumuzun düsturu şarjlar kök altında 2V kinetik M bölünsün QB'dir. Radiusumuz kinetik enerjinin kök altı düz asılıdır. Kinetik enerjinin 4 dəfə artırıqda radiusumuz kök altında 4 dəfə artar. Yəni 2 dəfə artar. Növbəti sualımız Lorentz qüvvəsinin istiqamətini göstərin. Şarjda mənfi yüklü zərrəcikdir. Sol əl qaydası ilə təyin olunur. Sol əlimizi elə tutacaq ki, əlimizin içi bizə baxsın, çünki x-lərdir. 4 barmağı aşağı yönləndirəcək, çünki mənfi yükün əksini götürməliyik. Onda baş barmağımız 2-ni göstərəcək. Doğru cavabımız olur C variantı. Növbəti sual, Lorentz qüvvəsinin istiqamətini göstərin. Yenə də nöqtələrdir. Əlimizin içi testə doğru olacaq və 4 barmağımızı yönləndirəcək sola doğru, çünki mənfi yüklü zərrəcikdir. Onda baş barmağımız 5-i göstərir. Yəni, Lorentz qüvvəsi yuxarı doğru yönələcək. Növbəti sual, xüsusi yükün vahidinin əsas vahidlərinin ifadəsi. Xüsusi yükümüz Q bölünsün M-dir, yəni vahid kütləyə düşən yükdür. Bu isə kulon bölünsün kiloqramdır. Kulonumuz isə amper saniyədir. Olacaq əsas vahidlərinin ifadəsi amper saniyə bölünsün kiloqram. Doğru cavabımız C variantıdır. Növbəti sual. Kiloqram bölünsün, kulon vurulsun Tesla. Bu da bərabərdir şarjlar. Mən bunu nə yaza bilərəm? Kiloqram bölünsün. Bunları açıq əsas vahidlərinin ifadəsini. Kiloqram bölünsün, amper vurulsun, saniyə vurulsun. Teslanda yaza bilərik. Newton bölünsün, amper vurulsun, metr. Deməli, bərabərdir. Bərabərdir. Deməli, amperlər getdi, şarjlar ixtisar olundu. Oldu kiloqram, metr bölünsün, newton vurulsun, saniyə. O da bərabərdir. Kiloqram metr olduğu kimi saxlayacağım. Newton da yazacağım. Kiloqram metr böl saniyə kvadrat. Vur saniyə. Kiloqram metrlər ixtisar olunar, saniyənin biri ixtisar olunar, saniyə qalar. Bu isə bizdən ötürü periodun düsturudur. Zaman olacaq. Doğru cavabımız C variantıdır. Növbəti sual. Kulon vurulsun, Tesla vurulsun, saniyə. Bərabərdir. Bunu bu şəkildə yazacağım şarjlar. Amper, saniyə vurulsun, Tesla-nı yazacağım. Newton bölünsün, amper vurulsun, metr vurulsun, saniyə. Bərabərdir. Deməli, amperlər ixtisar olundu, qaldı Newton vurulsun, saniyə kvadrat bölünsün, metr. Bərabərdir. Newton da yazacağım, kiloqram metr vur saniyə kvadrat böl saniyə kvadrat böl metr. Saniyə kvadratları ixtisar olunur, metrlər ixtisar olunur, qalır kiloqram. Bu isə olacaq kütlə D variantı. Növbəti sual. Bir cins maqnit sahəsində hərəkət edən yüklü zərrəciyin dövrətmə periodu sürətdən asılıdır. Dövrətmə periodu 2Pm bölünsün QB düsturuna əsasən sürətdən asılı deyil. Növbəti sualımız 37-ci sual. Bir cins maqnit sahəsində çevrə üzə hərəkət edən yüklü zərrəciyin fırlanma periodunun zərrəciyin yükündən asılılıq qrafiki hansıdır? Deməli, T bərabərdir 2Pm bölünsün QB düsturuna əsasən tərs mütənasibası olacaq. Doğru cavabımız C variantıdır. Növbəti sual. Bir cins maqnit sahəsində çevrə üzə hərəkət edən yüklü zərrəciyin dövrətmə tezliyinin zərrəciyin kütləsinə asılıq qrafiki hansıdır? Nü bərabərdir. QB bölünsün 2Pm düsturuna əsasən kütlə ilə tərs mütənasib asılıdır. Doğru cavabımız A variantıdır. Növbəti sual. Bir cins maqnit sahəsində çevrə üzə hərəkət edən yüklü zərrəciyin dövrətmə tezliyinin zərrəciyin sürətindən asılıq qrafiki. T
Tezliyimiz QB bölünsün. 2 pi m düsturuna əsasən şarjlar sürətdən asılı deyil. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə bərabər sürətlə hərəkət edən yüklü zərəciyin dövrətin tezliyi maqnit sahəsinin induksiyasına asılı qrafiki hansıdır? Nü bərabərdir. QB bölünsün 2 pi m düsturuna əsasən şarjlar düz mütənasib asılıdır. Doğru cavabımız C variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə bərabər sürətlə hərəkət edən yüklü zərəciyin dövrətin periodu maqnit sahəsinin induksiyasına asılı qrafiki hansıdır? Periodumuzun düsturu T bərabərdir 2 pi m bölünsün QB-yə əsasən tərs mütənasib asılıdır. Doğru cavabımız B variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində hərəkət edən yüklü zərəcini cızı çevirən radiusun sürətdən asılıdır. Radiusumuz L bərabərdir MV bölünsün QB düsturuna əsasən şarjlar radiusumuz V ilə düz mütənasib asılıdır. Doğru cavabımız D variantıdır. Növbəti sual. Bir saniyə şarjlar. Növbəti sual 43-cü sual. Bir cisim maqnit sahəsində hərəkət edən yüklü zərəcinin cızlığı çevirən radiusunun maqnit sahəsinin induksiyasından asılılıq qrafiki hansıdır? R bərabərdir MV bölünsün QB düsturuna əsasən radiusumuz B ilə tərs mütənasib asılıdır. Doğru cavabımız A variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərəcinin dövrətmə periodu onun impulsundan asılılıq qrafiki. Dövrətmə periodumuzun impulsundan asılılıq qrafiki şarjlar aslı deyil, çünki 2 pi m bölünsün QB düsturuna əsasən T-miz impulsdan, kinetik enerjidən və sürətdən aslı deyil. Doğru cavabımız Y variantıdır. Növbəti sual. N-müz də QB bölünsün 2 pi m düsturuna əsasən N də impulsdan aslı deyil. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində hərəkət edən yüklü zərəcinin cızlığı çevirən radiusun zərəcinin yükündən asılı qrafiki. Radiusumuzun düsturu MV bölünsün QB düsturuna əsasən şarjlar yüklə tərs mütənasib asılıdır. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində hərəkət edən yüklü zərəcinin cızlığı çevirən radiusun kinetik enerjisindən asılı qrafiki hansıdır? Radiusumuzun düsturu kök altında 2VKM bölünsün QB düsturuna əsasən hesablanır və kök altı düz asılıdır. Doğru cavabımız A variantıdır. 48-ci sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən protonun dövrətmə periodunun kinetik enerjisindən asılı qrafiki hansıdır? Dövrətmə periodumuz yenə də 2 pi m bölünsün QB düsturuna əsasən kinetik enerjidən impulsdan sürətdən asılı deyil. Doğru cavabımız A variantıdır. 50-ci sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən protonun dövrətmə tezliyinin onun kinetik enerjisindən asılı qrafiki. Tezliyimizin düsturu QB bölünsün 2 pi m düsturuna əsasən şarjlar kinetik enerjidən, sürətdən, impulsdan asılı deyil. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən protonun sürətinin istiqamətini müəyyən edin. Deməli, şarjlar perpendikulyar daxil olub. Sol əlimizi elə tutacaq ki, əlimizin içi bizə doğru baxır, çünki induksiyalar X-lərdir. Verilmiş nöqtədə Lorentz qüvvəsini götürəcəm çevrənin mərkəzinə doğru, çünki onu çevrə üzrə hərəkət edən Lorentz qüvvəsidir və əlimin 4 barmağım artıq göstərəcək müsbət yükün hərəkət istiqamətini. Onda sürətimiz olacaq 3 istiqamətinə. Doğru cavabımız B variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən elektron sürətinin istiqamətini göstərin. Burada da yenə Lorentz qüvvəsi çevrənin mərkəzinə doğru yönəlir. Əl X-lar olduğuna görə əlimin içi mənə baxacaq. Baş barmağım çevrənin mərkəzinə doğru yönəlməlidir. Şarjlar 4 barmağım sağı göstərir. Demək ki, mənfi yüklü zərəci 4 barmağımın əksinə hərəkət edib. Yəni, 3 istiqamətində hərəkət edib. Növbəti sual. Proton 10 megametr bölüsü saniyə sürəti ilə induksiya xətlərinə perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olur. Protonun radiusu 5 cm radiusu çevrə cızlığını bilərək maqnit sahəsinin induksiyasını hesablayın. Deməli, şarjlar, bizim düsturumuz R bərabərdir. MV bölünsün QB-dir. Artıq buradan B-ni tap deyir bizə. B-miz də bərabərdir. MV bölünsün QR. O da bərabərdir. M-imiz 1,6, 10 üstü mənfi 27-dir. Vurulsun V-miz 10 vurulsun 10 üstü 6'dır, bölünsün. Q'müz 1,6, 10 üstü mənfi 19'dur, vurulsun. Radiusumuz da 5 cm'dir, yəni 5 vurulsun 10 üstü mənfi 2'dir. Bərabərdir.
1,6-lar ixtisar olunacaq. 5 ixtisar olunur. Burada kalır 2. 10 üstü mənfi 21 burada var. Üstü 10 üstü 27-lər də getdi. Doğru cevabımız olacaq 2. 2 Tesla. Növbəti sual. Elektron 16 megametr bölü saniyə sürəti ilə induksiya xətlərinə perpendikulyar istiqamətdə birinci maqnit sahəsinə daxil olur. Elektronun cızdığı çevrən radiusunun 2 cm olduğunu bilərək sahənin maqnit induksiyasını hesablayın. Yenə də R bərabərdir MV bölünsün QB düsturundan. B'miz bərabərdir MV bölünsün QR. Bərabərdir M'imiz 9 vurulsun 10 üstü mənfi 31'dir. V'miz 16 vurulsun 10 üstü 6'dır. Bölünsün Q'miz 1,6 10 üstü mənfi 19 vurulsun. Radiusumuz isə 2 cm'dir. 2 vurulsun 10 üstü mənfi 2'dir. Bərabərdir. Deməli, şahişler, burada 10 üstü 21 eləyəcək. 10 üstü mənfi 10, 10 üstü mənfi 4. 1,6 getdi. 10 üstü mənfi 3 qalacaq orada. 4,5. 4,5 10 üstü mənfi 3. O da eləyir. 4,5 milli tesla. Doğru cevabımız olur. D variantı. Növbəti sual. Elektron bir cis magnet sahəsində 8 vurulsa 10 üstü 6 metr bölünsün saniyə sürətlə hərəkət edərək radiusu 4 cm olan çevrə cızır. Elektronun dövrətmə periodunu hesablayın. Deməli, periodumuzun düsturu, xətti sürətin düsturundan istifadə edəcəm. 2 pi r bölünsün t-dən istifadə edəcəm. Çünki çevrə özə hərəkət edəcək. Onda periodumuz olacaq 2 pi r bölünsün, 2 pi r bölünsün b. Bərabərdir. 2 vurulsun, 3 vurulsun, radiusumuz 4 vurulsun, 10 üstü mənfi 2'dir. Bölünsün, sürətimiz də 8 vurulsun, 10 üstü 6'dır. Bərabərdir. 8'e ixtisar olunar, qalar 3 vurulsun, 10 üstü mənfi 8. Bu da 30 nanosaniye eləyəcək. Doğru cavabımız D variantıdır. Növbəti sual. Elektron bir cis magnet sahəsində 6 vurulsun 10 üstü 6 metr bölü saniyə sürətlə hərəkət edərək radiusu 5 cm çevirəcək. Elektronun dövrətmə tezliyini hesablayın. Burada isə xətti sürətin 2 πr n, 2 πr nü yazacağım. Nünün düsturunu istəyirməzdən v bölünsün 2 πr. O da bərabərdir. 6 vurulsun 10 üstü 6 bölünsün 2 vurulsun 3 vurulsun radiusumuzda 5 vurulsun 10 üstü mənfi 2'dir. O da bərabərdir. 6'lar ixtisar olunan şahitler. 10'da 2, deməli 20. 20 MHz olur. Doğru cevabımız B variantıdır. Növbəti sual. Yüklü zərəcik bir cis magnet sahəsi induksiya xətlərinə paralel istiqamətdə hərəkət edir. Lorentz qüvvəsinin magnet induksiyasının qiymətindən asılı qrafikdə hansıdır? Yüklü zərrəcik magnet sahəsinə paralel daxil olursa ona qüvvə təsir etmir. Lorentz qüvvəmiz sıfıra bərabərdir. Çünki alfamız 0 dərəcə ilə 180 dərəcə olanda ona qüvvə təsir etmirdi. Ona görə doğru cavabımız olur B variantı. Növbəti sual. Yüklü hissəcik bir cins magnet sahəsinin qüvvə xətlərinə perpendikulyar hərəkət edir. Lorentz qüvvəsinin magnet sahəsi induksiyasından asılı qalır. Bəli, perpendikulyar hərəkət edəndə Lorentz qüvvəmiz QVB'dir. B ilə düz mütənasib asılıdır. Doğru cavabımız B variantıdır. Növbəti sualımız. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cis magnet sahəsinə daxil olan 2 proton üçün hansı fiziki kəmiyyətin qiyməti eynidir? Burada gördüyümüz kimi şahişin sürətlərimiz fərqlidir. Sürətdən bax, impuls asılıdır, təcil asılıdır, V kvadratı bölünsün R və yaxud da A bərabər QVB bölünsün M düsturuna əsasən kinetik enerji asılıdır. Trayektoriya əyriliyi radiusu asılıdır, amma dövrətmə tezliyi asılı deyil. Yəni, nümüz QB bölünsün 2 PM düsturu ilə hesablanır. Q'miz eyni, B'miz eyni, M'miz eyni. Ona görə də nümüz dəyişməyəcək. Doğru cavabımız C variantıdır. Növbəti sual. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cis magnet sahəsinə daxil olan 2 proton üçün hansı fiziki kəmiyyətin qiyməti eynidir? Burada da yenə şahişlər, Lorentz qüvvəsi fərqlidir, QVB düsturuna əsasən sürətlərimiz fərqlidir, impulsumuz fərqlidir, MV düsturuna əsasən, kinetik enerjimiz fərqlidir, MV kvadratı bölünsün 2 düsturuna əsasən, trayektoriya əyri radiusu da MV bölünsün QB'yə görə fərqlidir. Sadəcə fərqli olmayan dövrətmə periodu, çünki dövrətmə periodu sürətdən asılı deyil, 2 PM bölünsün QB düsturuna əsasən. Növbəti sualımız.
Açar sözlərdən hansı ardıcıllıqla istifadə etməklə mətni tamamlamaq olar? Açar sözlərin bəzilərini bir neçə dəfə və ya şəkilçi əlavə etməklə istifadə etmək olar. Çeviri özü bərabər sürətli hərəkət, düz xətli bərabər sürətli hərəkət, kütlə, sürət, maqnit induksiyası. Bir cins maqnit sahəsinin induksiya xətləri istiqamətinə daxil olan müsbət yüklü zərrəcik düz xətli bərabər sürətli hərəkət edir. 2 doğrudur. Bir cins maqnit sahəsinin induksiya xətlərinin perpendikulyar istiqamətinə daxil olan müsbət yüklü zərrəcik çevre üzü hərəkət edir. Doğrudur. Zərrəciyin dövrətmə periodu zərrəciyin deməli kütləsi ilə düz mütənasib asılıdır. Yükü ilə isə maqnit induksiyası isə tərs asılıdır. Onun sürətindən asılı deyil. Sürətdən asılı deyil, 4 uyğundur. Deməli 2 1 3 5 4. 2 1 3 5 4 B variantı doğrudur. Evet, sual. Açar sözlərdən hansı ardıcıllıqla istifadə etməklə mətni tamamlamaq olar? Deməli, çevrə özə bərabər sürətlər ki, düz xətli, kütlə, maqnit, sürət. Bir cins maqnit sahəsinin induksiya xətlərinə istiqamətinə daxil olan mənfi yüklü zərrəcik düz xətli bərabər sürətlə hərəkət edir, çünki paralel daxil olur. Bir cins maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar daxil olursa, çevrə özü hərəkət edir, bir doğrudur. Zərrəciyin dövrətmə tezliyi induksiya ilə düz asılıdır. QB bölünsün, tezliyin düz turun yazıram bura şarjda. QB bölünsün, M2PM. 2PM. Deməli, zərrəciyin induksiya vektoru ilə düz asılıdır, kütlə ilə tərs asılıdır. Onun sürətindən asılı deyil, 5 doğrudur. Deməli, 2, 1, 4, 3, 5. 2, 1, 4, 3, 5. Doğru cavabımız A variantıdır. Növbəti sual. Eylervin diagramında bir cis maqnit sahəsinin induksiya vektoruna perpendikulyar istiqamətdə eyni sürətlə daxil olan elektron və proton üçün uyğun bətləri müəyyən edir. Deməli, çevrə üzrə bərabər sürətlə hərəkət edər hər ikisinə aiddir şarjlar. Cızılı çevrənin əyriliş radiusu daha böyükdür. Deməli, kütləsi çevrənin radiusu R bərabərdir, MV bölünsün, QB-dir şarjlar. Davam edək. Cızılı çevrənin dövrətmə periodu daha böyükdür. Dövrətmə tezliyi daha böyükdür. Deməli, radiusun düsturunu yazırım MV bölünsün QB. Periodumuzun düsturunu yazırım 2PM bölünsün QB. Və tezliyimizin düsturunu da yazacağım QB bölünsün 2PM. Deməli, burada yüklərimiz eynidir. Yəni, ikisinin də yükü Y'dir. M isə şarjda protonda daha böyükdür. Kütləsi böyük olanın, kütləsi böyük olanın radiusu daha doğrusu. Bizdə nə deyir? Çevrənin radiusu ən daha böyükdür, kütləsi böyük olanda. Deməli, gedəcək 2 bura. Sonra çevrənin kiçik 3 gələcək bura. Sonra dövrətmə periodu daha böyükdür. Dövrətmə periodu kütlə ilə düz asılıdır olacaq bunun. Tezliyi daha böyükdür. Tezliyi daha böyükdür. Doğru mu yazdıq? Deməli, dövrətmə tezliyi daha böyükdür. Dövrətmə tezliyi daha böyükdür, aiddir buna. Deməli, 3, 5, 1, 2, 4 doğru cavabımız D variantıdır şarjlar. Növbəti sual. Eylervin diagramında bir cis maqnit sahəsinin induksiya vektoruna perpendikulyar istiqamətdə eyni sürətlə daxil olan elektron və proton üçün uyğun bəndləri müəyyən edin. Çevrə üzrə bərabər sürətlə hərəkət edər, yenə də hər ikisinə aiddir. Mərkəzi qasma təzili daha böyükdür. Deməli, A-nı bu şəkildə yazacağım şarjlar. QVB bölünsün M şəklində yazacağım. İndi M-i böyük olan proton idi. Ona görə də mərkəzi qasma təzili daha böyükdür, aiddir buna. Mərkəzi qasma təzili daha kiçikdir, aiddir üçüncü buna. Dövrətmə tezliyi daha böyükdür. Dövrətmə tezliyinin düsturunu təkrar yazıram. QB bölünsün 2PM. Dövrətmə periodu, dövrətmə tezliyi daha böyükdür, aiddir buna. Dövrətmə periodu daha böyükdür. T-miz isə 2PM bölünsün QB-dir, aiddir buna. Deməli, doğru cavabımız 2, 4, 1, 3, 5. Doğru cavabımız Y variantıdır. Növbəti sual. Eylervin diagramında bir cis maqnit sahəsinə induksiya vektoruna perpendikulyar istiqamətdə eyni sürətlə daxil olan proton və alfa zərrəciyi üçün uyğun bəndləri müəyyən edin. Protonumuz şarjda mən kənarda yazıram 1-1-dir. Helium, alfa zərrəciyimiz isə helium nüvəsidir 2-4-dir. Yəni, kütləsi buradır, yükü buradır. Bunun da yükü buradır,
kütləsi buradır, bərabərdir. İndi gəlin baxaq. Çevrə üzrə bərabər sürətlə hərəkət edər, perpendikulyar daxil olduğuna görə hər ikisinə aiddir. Cızıl çevrənin əyrilik radiusu daha böyükdür. İndi gəlin radiusun düsturuna baxaq arkadaşlar. Radiusun düsturu mv bölünsün kürbəyidir. M-i ən böyük olan radiusu böyük olacaq. Baxırıq ki, heliumun kütləsi daha böyükdür. Ona görə də cızılı çevrənin əyrilik radiusu daha böyükdür, aiddir alfaya. Cızılı çevrənin əyrilik radiusu daha kiçikdir, protona aiddir. Dövrətmə periodu daha böyükdür. Dövrətmə periodumuzun düsturu da 2 pi m bölünsün kübidir. O da m ilə düz asılıdır. Deməli, 4 də aiddir. Bura dövrətmə tezliyi daha böyükdür. Tezliyimiz isə kütləsi kiçik olan. Yəni, qb bölünsün 2 pi m. Avtomatik aid olacaq buna. 3, 5, 1, 2, 4, D variantı. Növbəti sual. Eylervin diagramında bir cisim maqnit sahəsinin induksiya vektorunun perpendikulyar istiqamətdə eyni sürətlə daxil olan alfa zərrəcik və elektron üçün uyğun bəndləri müəyyən edin. Yenə də şarjlar çevrə üzrə bərabər sürətlə hərəkət edir. Hər ikisinə aiddir. Mərkəz qaçma təcili daha böyükdür. İndi təcilimizin düsturunu QVB bölünsün M yazıram. İndi kütləsi böyük olan alfa zərrəcikdir. Yəni bunun kütləsi böyükdür. Alfa böyükdür M elektronuna. Ona görə də mərkəz qaçma təcili daha böyükdür, aid olacaq elektrona. Mərkəz qaçma təcili daha kiçikdir, aid olacaq alfa zərrəciyə. Dövrətmə tezliyi daha böyükdür. Dövrətmə tezliyimizin düsturu isə kütlə ilə tərs asılıdır. QB bölünsün 2 PM. Ona görə də daha böyükdür, aiddir buna. Daha kiçikdir, daha böyükdür, aiddir buna. Çünki periodumuz da düz asılıdır. 2 PM bölünsün QB düsturuna əsasən aid olacaq bura. 3, 5, 1, 2, 4, Y variantıdır. Növbəti sual. Deyir ki, Eylervin diagramında bir cisim maqnit sahəsinin induksiya vektoruna perpendikulyar istiqamətdə eyni sürətlə daxil olan yüklü zərrəciklər üçün uyğun bəndləri müəyyən edin. Deməli, şarjlar burada neyik? Əvvəlcə yüklərin işarəsinə baxacaq. Yüklərin işarəsinə. İnduksiya vektorları x-lər olduğuna görə mən sol əlimin üçün mənə baxacaq. Baş barmaq meyl istiqamətində yönəlməlidir. İndi birinci cisimdə baş barmağımızı sola yönləndiririk və əlimizin içini özümüzə tutanda 4 barmağımız sürət istiqamətini göstərir. Demək ki, birinci yükümüz müsbətdir. İkincidə isə meyl istiqamətini baş barmağımızı sola yönləndirməkdən ötürü 4 barmağın sürətini əksinə götürməlidir. Çünki əlimizin içi bizi görməlidir. Ona görə də ikinci yükümüz olacaq mənfi. İndi gəlirik. Lorentz qüvvəsinin təsiri ilə meyl edir hər ikisinə aiddir. Çünki onları meyl edən Lorentz qüvvəsidir. Müsbət yüklü zərrəcikdir, aiddir birinciyə. Mənfi yüklü zərrəcikdir, aiddir üçüncüyə. Xüsusi yükü daha böyükdür. Xüsusi yükümüz şarjlar, baxırıq əyrilik radiusuna, xüsusi yükümüz Q bölünsün M-dir, o da V bölünsün B-R-dir. Xüsusi yükümüz radiusdan tərs asılıdır. Ona görə radiusu böyük olan, baxırıq ki, 1-dir. 1-in radiusu daha böyükdür. Ona görə xüsusi yükü daha böyükdür, aiddir 4 üçüncüyə. Xüsusi yükü daha kiçikdir, aiddir buna. Doğru cavabımız olacaq 2, 5, 1, 3, 4, Y variantı. Növbəti sual. Eylervin diagramında bir cisim maqnit sahəsinin induksiya vektoruna perpendikulyar istiqamətdə eyni sürətlə daxil olan yüklü zərrəciklər üçün uyğun bəndləri müəyyən edin. İndi isə əlimin içi, bax, Lorentz qüvvəsi meyl istiqamətindədir. Bunun Lorentz-i budur, bunun Lorentz-i də budur. İndi baxın, şagirdlər, əlimin içi şəkil müstəvisində, testdə doğru olmalıdır, çünki induksiya vektorları nöqtələrdir. İndi birinci şəkildə baş barmağımı sola yönləndirməkdən ötürü 4 barmağı hərəkətin əksinə götürməliyəm. Demək ki, birinci yükümüz oldu mənfi. İkinci yükümüz isə elə baş barmağımız meyl istiqamətində olduğuna görə ikinci yükümüz müsbət olacaq. İndi gəlirik. Lorentz qüvvəsinin təsirinə meyl edir, yenə də hər ikisinə aiddir. Müsbət yüklü zərrəcikdir, 2-yə aiddir. Mənfi yüklü zərrəcikdir, 1-ciyə aiddir. Xüsusi yükü daha böyükdür. Radiusa baxırıq şarjda, bunun radiusu daha böyükdür. Görürsünüz, 1-cinin radiusu böyükdür. Ona görə onun xüsusi yükün düsturunu təkrar yazıram. V bölünsün B. Radiusdan tərs asılıdır. Daha böyükdürdüysə radiusu kiçik olana baxacağım. Bax, görürsünüz, radiusu kiçikdir. Ona görə aiddir 4 bura. 5 isə aiddir 1-ciyə. 3, 5, 1, 2, 4 doğru cavabımız D variantıdır. Növbəti sual. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olan 2 protonun mərkəz qaçma təcilləri arasındakı hansı münasibət doğrudur?
Deməli, mərkəzə qaçma təcili düsturunu yazacağım şagirdlər. Mən QVB bölünsün M düsturuna əsasən. Onda A'mız V'nin düz asılıdır. V'si böyük olan A'sı böyükdür. Deməli, A2 bərabər olacaq 2A1'e. Doğru cavabımız olur A variantı. Növbəti sual. 2 elementar yükə malik ion induksiyası 10 millitesla olan bir cisim magnet sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə sürətlə daxil olur. İonun cızdığı çevrənin radiusu 50 cm olsa onun kütləsini hesablayın. 2 elementar yükə malik. Yəni Q'müz 2Y'dir. Yəni Q'müzün yerinə 2 dənə Y yazacaq. Bizdən nə istəyir? Cızdığı çevrənin radiusu olarsa onun kütləsini hesablayın. M'imiz bərabərdir şagirdlər. QBR bölünsün B'yə. O da bərabərdir. 2 vurulsun. Q'nin yerinə 2Y yazacağım. 1,6 10 üstü mənfi 19. Vurulsun B'miz 10 millitesladır. 10 vurulsun 10 üstü mənfi 3. Vurulsun radiusumuz B 50 cm'dir. 50 vurulsun 10 üstü mənfi 2. Bölünsün V'miz isə 1,6 10 üstü 5'dir. Deməli 1,6'ları ixtisar olunan şarjlar. Deməli 10 üstü 5, 10 üstü 24 verəcək, 10 üstü mənfi 24 verəcək. Bu 10 getdi, bununla 100 elədi, bunu apardı. 2-ni də 5-ə vuranda 10 elə, 10 üstü mənfi 2, 10 üstü verəcək, mənfi 26. 2 ilə bağlı 2 vurulsun, 10 üstü mənfi 25 olacaq doğru cavabımız. Daha doğrusu 10 üstü mənfi 26 olacaq cavabımız. Bir saniyə şarjdə bir dənə hesablama, bir dənə də aparım. Səhvlik olmasın. Tamam, bir də təkrar baxırıq. 1,6-lar getdi. 2 vurulsun, 50 elədi 100. Bu da oladı 1000. 10 üstü 3-lər getdi. 10 üstü 21, 10 üstü 26. 10 üstü mənfi 26. Doğru cavabımız olacaq 10 üstü mənfi 26. A variantı. Növbəti sual. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən elektronun sürətinin A nöqtəsində istiqamətini göstərin. Çevrə üzrə hərəkət edən Lorentz qüvvəsi olduğuna görə A nöqtəsində o mərkəzə doğru, yəni aşağı doğru yönələcək. Aşağı doğru yönələndə bizdə nə istəyirsə yox, sürətin istiqamətini istəyir şagirdlər. Lorentz qüvvəsi mərkəzə doğru yönəldi. Əlimizi içi bizə baxmalıdır. Baş barmağımız mərkəzə doğru yönəlməlidir. O zaman 4 barmağımız sol əlimizin 4 barmağı yönəlir 3 istiqamətində. Mənfi yük olduğuna görə biz 4 barmağın əksini, yəni 5-i götürməliyik. Doğru cavabımız olur A variantı. Növbəti sual A nöqtəsində sürətin istiqamətini göstərin deyir. Yenə də indi əlimizin içi, bax Lorentz qüvvəsi yenə də mərkəzə doğrudur. Mən əlimi ilə tutmalıyam ki, əlimin içi şəkil müstəvisinə, yəni testə doğru olacaq. Və baş barmağımı fırladacağım mərkəzə doğru. Baş barmağımı mərkəzə doğru fırladan 4 barmağımız aşağı yönəlir. Mənfi yüklü zərrəcik olduğuna görə sürət 4 barmağın əksisi olmalıdır. Yəni doğru cavabımız olacaq 1. Y variantı. Növbəti sual. Bir cisim magnet sahəsində fırlanan zərrəciyin kinetik enerjisi və ona təsir edən Lorentz qüvvəsi 3 dəfə artarsa fırlanma radiusu necə dəyişir? Kinetik enerjinin düsturundan şarjlar FR bölünsün 2-dən R'i tapacaq. R'imiz bərabərdir 2VK bölünsün R. Daha doğrusu F Lorentz. R'imiz F Lorentz'lə tərs VK ilə düz asılıdır. Ona görə də Lorentz qüvvəsi 3 dəfə artarsa Lorentz qüvvəsi 3 dəfə artarsa ikisini də 3 dəfə artırır şarjlar. O zaman radiusumuz dəyişməz. Doğru cavabımız olacaq A variantı. Növbəti sual. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin sürəti 3 dəfə artdıqda, magnet sahəsi induksiya vektoru modulu isə 2 dəfə azaldıqda çevrənin radiusu necə dəyişər? Çevrənin radiusu şagirdlər MV bölünsün QB-dir. Bunu 2 dəfə azaldıram, sürəti isə 3 dəfə artırıram. Nəticə 6 dəfə artmış olur şagirdlər MV bölünsün QB. Demək ki, neçə dəfə artar? 6 dəfə artar. 10 üstü mənfi 15 Newton Lorentz qüvvəsinin təsiri altında bir cisim magnet sahəsində 4 cm radiuslu çevrə üzrə dövr edən yüklü zərrəciyin kinetik enerjisini hesablayın. Avtomatik kinetik enerjimizin düsturu şarjda olacaq FR bölünsün 2. O da bərabərdir. 10 üstü mənfi 15 vurulsun 4 vurulsun 10 üstü mənfi 2 bölünsün 2. O da eləyəcək 2 vurulsun 10 üstü mənfi 17. Doğru cavabımız olur A variantı. Növbəti sual. Kinetik enerjisi 10 üstü mənfi 14 joule olan yüklü zərrəciyin bir cisim magnet sahəsi tərəfindən 8 olsa 10 üstü mənfi 13
Newton Lorentz kuvvəsi təsir edirsə, onun cızlığı çevrən radiusunu hesablayın. R-imiz bərabərdir. 2 V kinetik bölünsün F Lorentz yazacağım. 2 vurulsun 10 üstü mənfi 14 bölünsün, 8 vurulsun 10 üstü mənfi 13. O da bərabərdir. Eləyəcək şarjlar 2,5 cm. Doğru cevabımız olacaq A variantı. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə özü hərəkət edən yüklü zərrəciyin impulsu azalarsa onun dövrətmə periodu və cızlığı çevirən radiusu necə dəyişir? Şarjda dövrətmə periodu 2πm bölünsün QB düsturuna əsasən dəyişməz. Çünki sürətdən asılı deyil. Bu konstant qalacaq. Amma radiusumuz isə MV bölünsün QB düsturuna əsasən impuls azaldığı üçün, bunu P bölünsün QB yazıram, impuls azaldığı üçün radiusumuz azalar. Dəyişməz azalar, doğru cavabımız D variantıdır. Növbəti sual, bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin impulsu artarsa, onun dövrətmə periodu və cızlığı çevirən radiusu necə dəyişər? İndi yenə də periodumuz 2πm bölünsün QB düsturuna əsasən asılı deyil. Periodumuz sabit qalar, dəyişməz. Amma radiusumuz isə P bölünsün QB düsturuna əsasən P artırsa radiusumuz artar. Doğru cavabımız dəyişməz artar C variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə sahəyə daxil olan elektronun sürətini artırdıqda onun trayektoriyasının əyrilik radiusu və fırlanma periodu necə dəyişir? Əyrilik radiusu yenə də MV bölünsün QB düsturuna əsasən sürətlə düz asılıdır. Sürətimiz artarsa radiusumuz artar. Periodumuz isə sürətdən asılı deyil, 2πm bölünsün QB düsturuna isə dəyişməz. Artar, dəyişməz, doğru cavabımız D variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsinin qüvvə xətlərinin perpendikulyar istiqamətdə sahəyə daxil olan elektron sürətini azaltdıqda onun trayektoriyasının əyrilik radiusu və fırlanma periodu necə dəyişir? Əyrilik radiusu MV bölünsün QB düsturuna əsasən şarjlar sürət azalarsa radiusumuz azalar, amma periodumuz 2πm bölünsün QB düsturuna əsasən dəyişməz. Azalar, dəyişməz, doğru cavabımız Y variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə sahəyə daxil olan protonun sürətini artırdıqda onun trayektoriyasının əyrilik radiusu və fırlanma tezliyi necə dəyişər? Deməli, sürəti artırdıqda. Sürəti artırdıqda MV bölünsün QB düsturuna əsasən radiusumuz neyniyə şarjlar artar. Amma tezliyimiz QB bölünsün 2πm düsturuna əsasən sürətdən asılı deyil. Artar, dəyişməz olacaq. Doğru cavabımız Y variantı. Növbəti sual. Bir cisim maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə sahəyə daxil olan protonun sürətini azaltdıqda onun trayektoriyasının əyrilik radiusu və fırlanma tezliyi necə dəyişər? Sürəti azaltdıqda deyir şarjlar. Radiusumuz MV bölünsün QB düsturuna əsasən V azaldığı üçün radiusumuz azalar, amma tezliyimiz QB bölünsün 2πm düsturuna əsasən sürətdən asılı deyil, dəyişməz. Azalar, dəyişməz, doğru cavabımız A variantıdır. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabər T müddətində sürətinin dəyişməsinin modulunu hesablayın. Çevrə üzrə hərəkətdə şarjlar, əgər zamanımız perioda bərabər idisə, onda sürət dəyişməmiz 0 idi. Doğru cavabımız olacaq B variantı. Davam edirik şagirdlər. 83-cü sual. Bir cins maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabər T bölünsün 2 müddətində sürətinin dəyişməsinin modulu hansı ifadəyə təyin olunur? Deməli, şarjda çevrə üzrə hərəkət mövzusunu bilməliyik. Bu mövzunu həll eləməkdən ötürü biz delta T-miz T bölü 2 olarsa, yəni cisim çevrənin yarısını gedir. Bu zaman bizim sürət dəyişməmiz, delta V-miz bərabər idi 2V-yə. Və V-mizin də yerinə QBR bölünsün M ifadəsini yaza bilərik. Onda düsturumuz olar 2QBR bölünsün M. Doğru cavabımız olur C variantı. Növbəti sual. Bir cisim maqnit sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabərdir T bölünsün 4 müddətində sürətinin dəyişməsinin modulu. Delta T bölünsün 4 müddətində sürətimizin dəyişməsi kök altında 2V idi. V-mizin də yerinə yenə də kənarda yazıram. QBR bölünsün M düsturunu yaza bilərik. Onda düsturumuz olur kök altında 2 QBR bölünsün M.
Doğru cevabımız olur Y variantı. Növbəti sual. Bir cisim magnet sahəsindən çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabərdir 4-dən 3 T müddətində deyir. 4-dən 3 T müddətində yenə də sürət dəyişməsini istəyir. Sürət dəyişməmiz delta V-miz yenə də V kök altında 2-dir. V-mizin yerinə yenə nə yazacağıq? Q B R bölünsün M. Olacaq kök altında 2. Q B R bölünsün M. Doğru cavabımız A variantıdır. Növbəti sual. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabər T bölünsün 4 müddətində yenə dediyi impulsun dəyişməsi. İmpulsumuzun dəyişməsi də şarjlar P kök altında 2-dir. 4-dən 1 T müddətində. P-mizin də yerinə QBR yaza bilərik. Radiusun düsturundan R bərabərdir. P bölünsün, P bölünsün QB düsturundan. P-miz QBR. Onda düsturumuz olacaq. Kök altında 2 QBR. Doğru cavabımız olacaq B variantı. Növbəti sual. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin 4-dən 3 T müddətində impulsun dəyişməsi. Yenə də zamanımız 4-dən 3 T müddətindədir. O zaman impulsumuzun dəyişməsi olacaq P kök altında 2. P-mizin də yerinə yenə də QBR yazsaq, kök altında 2 QBR ifadəsini alaraq. Doğru cavabımız olacaq B variantı. Növbəti sual. Bir cisim magnet sahəsində delta T bərabər T böl 4 müddətində yer dəyişməsinin modulu, yüklü zərrəciyin yer dəyişməsinin modulu. Zamanımız periodumuzun 4-dən 1-i olanda şarjlar yer dəyişməmiz R kök altında 2-yə bərabər idi. R-imizin düsturu isə MV bölünsün QB-dir. Onda düsturumuz olacaq kök altında 2 MV bölünsün QB. Doğru cavabımız olur D variantı. Növbəti sual. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabər 4-dən 3 T müddətində yer dəyişməsinin modulu. Yenə də zamanımız periodun 4-dən 3-üdür. Zamanımız periodun 4-dən 3 olanda yer dəyişməmizin düsturu yenə də R kök altında 2 O. O da olacaq kök altında 2 MV bölünsün QB. Doğru cavabımız olacaq B variantı. Növbəti sual. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabər T bölü 2 müddətində yer dəyişməsi modulu hansı ifadə ilə təyin edilir? Delta T bərabərdir T bölü 2. Deməli, T bölü 2-də yer dəyişməmiz şarjları 2R idi. R-imiz yenə də MV bölünsün QB-dir. Ona görə də doğru cavabımız olacaq 2 MV bölünsün QB. Doğru cavabımız C variantıdır. Növbəti sual. Delta T bərabərdir T müddətində yer dəyişməsinin modulu. Perioda bərabər olan müddətdə yer dəyişməmiz sıfıra bərabər idi. Şarjda ona görə doğru cavabımız C variantıdır. Bir cisim magnet sahəsində çevrə üzrə hərəkət edən yüklü zərrəciyin delta T bərabər T bölü 4 müddətində getdiyi yol hansı ifadəyə təyin olunur? Deməli şarjlar delta T bərabərdir 4-dən 1 T müddətində cisimin getdiyi yol L bərabərdir PR bölünsün 2 idi. Yəni 2 PR-in 4-dən 1-i. PR bölünsün 2 idi. R-in də yerinə yenə MV bölünsün 2QB yazsa olacaq PMV bölünsün 2QB. Doğru cavabımız olacaq B variantı. Növbəti sual. 4-dən 3 T müddətində getdiyi yol hansı ifadəyə təyin olunur? Zamanımız periodun 4-dən 3-ü olanda. Bu çevrəni yaxşı oxuyan şagirdlər bunu daha rahat yaza biləcək. Yolumuzun düsturu şarjlar 3 pi r bölünsün 2 idi. Burada da r'in yerinə mv bölünsün qb yazsa olacaq 3 pi mv bölünsün 2 qb. Doğru cavabımız olacaq 3 pi mv bölünsün 2 qb D variantı. Növbəti sual. Bir cisim magnet sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan protonun sürətini 2 dəfə azaltdıqda bucaq sürəti və mərkəzi qismət hərəkəti necə dəyişir? Deməli, bucaq sürətimizin düsturu şarjlar olacaq QB bölünsün M. Yəni, sürətdən asılı deyil. Və yaxud da bucaq sürətimizi elə belə də yaza bilərik. 2 pi nü də yaza bilərsiniz. Nü asılı deyilsə, omega da asılı deyil. Ona görə omegamız dəyişməz. Doğru cavabımız dəyişməzlərdir. Mərkəzi qasma təcilimiz isə A bərabərdir. QVB bölünsün M'dir.
Bu isə sürətlə düz asılıdır. Sürətimizi 2 dəfə azaldanda mərkəzi qısma təsiri 2 dəfə azalar. Dəyişməz 2 dəfə azalar doğru cavabımız C variantıdır. Növbəti sual. Proton və alfa hissəcik eyni sürətlə induksiya xətlərinə perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olur. Protonun təcili A olarsa, alfa hissəciyin təcili nəyə bərabər olar? Deməli, təcilimizin düsturu şahişlər QVB bölünsün M'dir. İndi gəlin əvvəlcə protona baxaq. A proton bərabərdir. Q'miz 1Y'dir, olacaq YVB. Bölünsün M'miz də 1'dir, olacaq 1. Yəni, YVB'miz bizdən ötürü şarjda A'ya bərabərdir. İndi gəlin alfaya baxaq. Alfamızda yükümüz 2Y'dir, olacaq 2YVB. Bölünsün M'miz isə 4'dür. Bu da eləyəcək YVB bölünsün 2. YVB'miz bizdən ötürü A'ydı. Onda alfa zərəciyin təcili olacaq A bölünsün 2. Doğru cavabımız B variantıdır. Növbəti sual. Alfa hissəcik və proton eyni sürətlə induksiya xətlərindən perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olur. Alfa hissəciyin təcili A olarsa, protonun təcili nəyə bərabər olur? Yenə də alfa zərəciyin təcilinə baxacağım. QVB bölünsün M düsturunda. Q'nin yerine 2Y yazacağım. Olacaq 2YVB bölünsün 4. Bu da eləyəcək YVB bölünsün 2. Bu məndən ötürü A'dır. Yəni, mən buradan YVB'ni təyin edəsəm, YVB'miz 2A'dır. Yəni, harada YVB biliyorsam, ona 2A deyəcəm. İndi protonun təcilinə baxaq şarjlar. Yükümüz 1Y'dir, yəni YVB'dir. Kütləmiz də 1'dir. Olacaq YVB. YVB'ni nə tapmışdıq? 2A. Demək ki, protonun təcilinə olacaq? 2A olacaq. Doğru cavabımız D variantıdır. Növbəti sual. Proton və alfa hissəcik induksiya xətlərində perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olur. Protonun dövrətmə periodu T olarsa, alfa hissəciyin dövrətmə periodu nəyə bərabər olar? Protonun dövrətmə periodunu yazıram şərhdə 2πm bölünsün QB düsturunda. 2πm-in yerinə 1 yazacağım, Q'nin də yerinə Y yazacağım. Yəni 2π bölünsün YB. Bu məndən ötürü T-yə bərabərdir. İndi gəlin alfaya baxaq. Alfa bərabərdir. 2πm bölünsün QB düsturunda. M'in yerine 4 yazacağım. 4 vurulsun 2πm bölünsün 2YB. Q'nin de yerine 2Y yazsın. Çünkü alfa zərəciyin yükü 2Y'dir. Bərabərdir. Bu da eləyəcək 2 vurulsun 2π bölünsün YB. Bu məndən ötürü neydi şarjda? Periodu idi. O da bərabərdir olacaq 2T. Doğru cavabımız D variantıdır. Növbəti sual. Alfa hissəcik və proton induksiya xətlərində perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olur. Alfa hissəciyin dövrətmə periodu T olarsa, protonun dövrətmə periodu nəyə bərabər olur? Yenə də buradan da tapa bilərik, amma ayrıca yazacağım. Alfamız bərabərdir 2πm bölünsün QB-də bərabərdir. M-in yerinə 4 yazacağım. Q-nin də yerinə 2Y yazacağım. Olacaq 2 vurulsun 2π bölünsün YB. Bu məndən ötürü T-yə bərabərdir. Mən buradan 2π bölünsün YB-ni tapa bilərəm. O məndən ötürü olacaq T bölü 2. İndi gəlin protona baxaq. Bərabərdir. 2πm bölünsün QB. Və burada M-in yerinə 1 yazacağım. Çünki protonun kütləsi 1-dir. Yükün də yerinə bir dənə Y yazacağım. Aldım 2π bölünsün YB. Bu məndən ötürü nə idi? T bölü 2 idi. Demək ki, protonun periodu nəyə bərabər oldu? T bölü 2-yə. Doğru cavabımız oldu. C variantı. Növbəti sual. Proton və alfa hissəcik induksiya xətlərinə perpendikulyar istiqamətdə bir cisim maqnit sahəsinə daxil olur. Protonun dövrətmə tezliyi nü olarsa, alfa hissəciyin dövrətmə tezliyi nəyə bərabər olar? Nü bərabərdir. 2πm bölünsün, daha doğrusu tərsinə. Üzr istəyirəm şarjlar. Bunu da tərsinə yazacağıq. Period deyil artıq. QB bölünsün 2πm. İndi mən əvvəlcə bizə protonu nü verir. Protonu yazıram. Q'nin yerinə Y yazıram. Və M'in də yerinə 1 yazıram. Bu məndən ötürü nüdür. İndi gəlirəm nü alfaya. QB bölünsün 2πm düsturunda. Q'nin yerinə 2YB yazıram. Və M'in də yerinə 4 yazıram. Bu da olur 2'den 1 vurulsun YB bölünsün 2π. Bu məndən ötürü nü idi.
Onda cavabımız olacaq nü böl 2. Doğru cavab A variantıdır. Növbəti sual. Alfa hissəcik və proton induksiya xətlərinə perpendikulyar daxil olur. Alfa hissəciyin tezliyi nü olarsa, protonun dövrətmə tezliyi nəyə bərabər olur? Nü alfanı yazıram. QB bölünsün 2PM. Bərabərdir. Olacaq 2YB bölünsün 4 vurulsun 2Pi. Bu da eləyəcək 2-dən 1 YB bölünsün 2Pi. Bunu verir bizə nü. Yəni mən YB bölünsün 2Pi-ni 2 nüyə bərabər götürə bilərəm. İndi gəlin protona baxaq. Proton da bərabərdir. Yenə QB bölünsün 2PM yazıram. Q-nin yerinə 1, M-in də yerinə 1 yazıram. Bu isə mənə ötürü 2 nüyə bərabər. Doğru cavabımız olacaq 2 nü. A variantı. Növbəti sual. Euler-Venn diaqramında bir cisim maqnit sahəsinə qüvvə xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərəciyin cızlığı çevirən radiusu və dövrətmə periodu üçün uyğun bəndləri, uyğun ifadələri müəyyən edin. Zərəciyin sürəti ilə düz mütənasibdir, bu radiusa aiddir. Periodumuz asılı deyil, zərəciyin sürətinə asılı deyil, perioda aiddir. Maqnit induksiya vektoru modulüyə tərs mütənasib asılır, hər ikisinə aiddir. Sonra zərəciyin xüsusi yükü ilə tərs mütənasibdir. Xüsusi yükü ilə tərs mütənasibdir. İndi gəlin perioda baxaq şarjlar. Periodumuzun düsturu 2PM bölünsün QB'dir. Buradan xüsusi yükü təyin eləsə olsaq, Q bölünsün M bərabərdir. 2P bölünsün BT. Bəli, bundan tərs asılı olacaq şarjlar. Radiusdan da tərs asılıdır. Bu da hər ikisinə aiddir. Deməli, 4 də hər ikisinə aiddir. Deməli, 3, 4, 1, 3, 4, 2, B variantı doğru cavabımız. Növbəti sual. Euler-Venn diaqramı bir cisim maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərəciyin təcili və dövrətmə tezliyi üçün uyğun ifadələri müəyyən edin. Təcil, tezlik. Zərəciyin sürəti ilə düz mütənasib asılıdır, aiddir təcilə. Zərəciyin sürətinə asılı deyə aiddir tezliyə. Maqnit induksiya vektor modulu ilə düz mütənasibdir, hər ikisinə aiddir. Zərəciyin xüsusi yükü ilə tərs mütənasibdir. Gəlin xüsusi yükə baxaq şarjlar. Deməli, təcilimizin düsturu QVB bölünsün M'dir. Bəli, düz mütənasib asılı olacaq hər ikisi ilə. Hər ikisinə aiddir düz mütənasib. 4 doğrudur ortaya. Deməli, doğru cavabımız yenə də 1, 3, 4, 2, Y variantıdır. Növbəti sual. Deyir ki, birinci zərəciyin xüsusi yükünün birinci zərəciyin xüsusi yükünün ikinci zərəciyin xüsusi yükünə nisbəti nəyə bərabərdir? Deməli, xüsusi yükümüz, şarjlar, Q bölünsün M-imiz. Gördüyümüz kimi, burada V-lər eynidir. Görürsünüz, V-lərimiz eynidir. Xüsusi yükümüz isə V bölünsün BR düsturuna əsasən radiusdan tərs asılıdır. Ona görə də radiusu böyük olanın xüsusi yükü kiçik olacaq. Ona görə də 1-in 2-yə nisbəti, yəni Q bölünsün M1-in, Q bölünsün M2-yə olan nisbəti bərabərdir R2-nin R1-ə olan nisbəti. R2-miz R0-dır, R1-imiz 2R0-dır. Cavabımız olacaq 2-də 1, doğru cavab Y variantı. Növbəti sual, hansı ifadələr doğrudur? Bir cisim maqnit sahəsinin induksiya vektorunun qiymətini artırsaq, sahəyə qüvvə xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərəciyin fırlanma tezliyi. Deməli, fırlanma tezliyi şarjda QB bölünsün 2PM-dir. İnduksiya vektorunu artırsaq deyir. İnduksiya vektorunu artırsaq fırlanma tezliyi artar. 2 doğrudur. Mərkəz qasma təcili dəyişməz. Mərkəz qasma təcilimizin düsturu QVB bölünsün M. Düsturuna əsasən mərkəz qasma təcilimizin də artacaq. Mərkəz qasma təcili dəyişməz, yanlışdır. Mərkəz qasma təcili artar, doğrudur. Xüsusi yük dəyişməz. Xüsusi yük dəyişməz, çünki daxil olan yüklü zərəcik xüsusi yükümüz Q bölünsün M-dir. Q də bəlli, M də bəlli. Çünki daxil olan, məsələn, tutaq ki, protondur. Protonu daxil eləmişdir. Protonun kütləsi ilə yükü dəyişməyən bir şeydir. Ona görə xüsusi yükümüz dəyişməz, doğrudur. 2, 4, 5.
Növbəti sualımız. Hansı ifadələr doğrudur? Bir cisim magnetizasiya induksiya xətlərinə perpendikulyar qismə daxil olan yüklü zərəciyin sürətini artırdıqda. Sürəti artırsaq QVB düsturuna əsasən Lorentz qüvvəsi artar. Doğrudur. Dövrətmə periodu artır, xeyir. Dövrətmə periodu asılı deyil. Dövrətmə tezliyi artır, xeyir. Sürətdən asılı deyil. Cızıl çevirən radiusu artır, bəli. Doğrudur. Xüsusi yük dəyişməz. Doğru cavabımız olacaq 1-4. Növbəti sual. Hansı ifadələr doğrudur? Bir cisim magnetizasiyanın qüvvə xətlərinə perpendikulyar istiqamətə daxil olan elektronun sürətini azaltdıqda. Sürəti azaltdıqda Lorentz qüvvəsi azalır. QVB düsturuna əsasən elektron fırlanma periodu dəyişmir, elektron fırlanma tezliyi dəyişmir, elektron xüsusi yük azalır. Xeyr, elektronun cızılı çevirən radiusu azalır. Bəli. Doğru cavabımız olur 1-5. Növbəti sual. Proton induksiyası 2,2 millitesla olan bir cisim magnetizasiyasında çevre üzrə dövr edir. Protonun dövrətmə periodunu hesablayın. Deməli, dövrətmə periodumuz olacaq 2 pi m bölünsün kübü. O da bərabərdir 2 vurulsun 3 vurulsun m-imiz 1,6 10 üstü mənfi 27-dir. Bölünsün mənfi 27. Bölünsün Q'müz 1,6 10 üstü mənfi 19'dur. Vurulsun B'miz de 2 vurulsun 10 üstü mənfi 3'dür. Bərabərdir. Deməli bu 1,6'lar getdi. 2'lər getdi. Deməli qalacaq mikrosaniye ilə deyir. 3 vurulsun. Deməli şarjdır. 10 üstü 27 yuxarıda da 10 üstü mənfi 22. 10 üstü mənfi 5. Bu da eləyəcək 30 mikrosaniye. Doğru cavabımız 30'dur. Növbəti sual. Proton induksiyası 3 millitesla olan bir cisim magnet sahəsində çevrə üzrə dövr edir. Protonun dövrətmə periodunu hesablayın. Yenə də dövrətmə periodumuz 2 pi m bölünsün QB'dir. O da bərabərdir. 2 vurulsun, 3 vurulsun m-imiz 1,6 10 üstü mənfi 27'dir. Bölünsün. Yükümüz 1,6 10 üstü mənfi 19'dur. 3 vurulsun 10 üstü mənfi 3'dür. Bərabərdir. 1,6'lar ixtisar olunlar. 3'lər ixtisar olunlar. Qalar 2 vurulsun 10 üstü mənfi 5. O da 20 mikrosaniyedir. Doğru cavabımız 20'dir. Növbəti sual. Proton 20 megametre bölünsün saniye sürətlə induksiya xətlərinə perpendikulyar istiqamətdə bir cisim magnet sahəsinə daxil olur. Protonun bu sahədə 20 cm radius çevrə cızlanı bilərək sahənin induksiyasını Tesla ilə hesablayın. Deməli, radiusumuzun düsturu MV bölünsün QB'dir. Mənə B'ni tapmaq lazımdır. B'miz də bərabərdir. MV bölünsün QR. O da bərabərdir. V'miz 20 vurulsun 10 üstü 6'dır. Vurulsun M'imiz 1,6 10 üstü mənfi 27'dir. Bölünsün Q'miz 1,6 10 üstü mənfi 19'dur. Vurulsun R'imiz də 20 cm'dir. 2 vurulsun 10 üstü mənfi 1'dir. Bərabərdir. 1,6'lar getdi. 2'lər getdi. 10 üstü 7 qaldı. 10 üstü mənfi 20. Bu da elə də 10 üstü mənfi 20 eləyir 1 tesla. Doğru cavabımız 1 tesladır. Növbəti sual. Alfa zərrəcik və proton magnet sahəsində eyni sürətlə çevrə üzrə hərəkət edir. Dövrətmə radiuslarının nisbətini müəyyən edin. Deməli, şahişdə radiusun düsturunu R bərabərdə yazacağım. MV bölünsün QB. Deməli, bizdən ötürü sürət eynidir. Eyni magnet sahəsinə gedir. Bunlar getəcək. Qalacaq M ilə düz, Q ilə tərs. Yəni, R alfa bölünsün R proton bərabərdir. M alfa bölünsün M proton vurulsun. Q proton bölünsün Q alfa. O da bərabərdir. M alfamız 4M protondur. Vurulsun. Q alfamız da 2Q protondur. Deməli, ixtisar olunacaq, qalacaq 2. Doğru cavabımız 2'dir. Növbəti sual. Alfa zərrəcik və proton eyni bir cisim magnet sahəsində çevrə boyunca hərəkət edirlər. Dövrətmə periodlarının nisbətini hesablayın.
Öğretme periyodumuzun düsturu 2 pi m bölünsün q b'dir. T'miz m ile düz, q ile ters asılıdır. Ona göre de t alfa bölünsün t proton beraberdir. M alfa bölünsün m proton vurulsun, q proton bölünsün q alfa. Beraberdir. M alfamız m 4 m protondur. Vurulsun q protonu, q alfamız da 2 q protondur. 2 q proton. Bunlar ixtisar olanlar kalır. Doğru cevabımız olacaq 2. Bu kadar şahitler. Növbəti mövzularda görüşənə qədər diqqətiniz üçün təşəkkürlər.